Birinci vice-prezident Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva Qarabağ qazisinin Gürovda olan mənzil problemini həll edib. Eyni zamanda Mehriban Əliyevanın tapşırığına əsasən qazi Qurban Qurbanovun oğlunun müalicəsi ilə bağlı məsələləri Heydər Əliyev Fondu öz üzərinə götürüb. Birinci vice-prezident Mehriban Əliyeva Qarabağ müharibəsi əlli Qurban Qurbanovun banka olan borcunun dövlət hesabına ödənilməsinə dair tapşırıq verib. Yoldaşımın xəstəliyinə əlaqədar bankdan kredit götürdük, onun uzun müddət müalicəsinə çalışdıq. Sonra da qismətdən olan kimi oğlum da xəstələndi, onun müalicəsini də davamlı şəkildə müalicəsini apardıq. Gücümüz çatmadı. Banka borçlu qaldıq, müəyyən problemlər yarandı. Birinci vice-prezidentin tapşırığına əsasən, Heydər Əliyev Fondu Qurban Qurbanovun oğlunun müalicəsi ilə bağlı məsələləri də öz üzərinə götürüb. Heydər Əliyev Fonduna müraciət elədi müalicələrlə bağlı, çünki bu müalicələr maddi cəhətdən çox pul tələb elədiyinə görə imkanım çatmadı. Onunla əlaqədar Heydər Əliyev Fonduna müraciət elədim. Çox sağ olsun Mehriban xanım. Bugünkü günü mənim bütün müalicələrimi öz üzərinə götürüb və nəzarəti altındayım. Qarabağ müharibəsi əlli Qurban Qurbanov 2014-cü ildə həyat yoldaşı və oğlunun səhhəti ilə bağlı bankdan götürdüyü krediti ödəyə bilmədiyi üçün Gürovda olan mənzilinə həbs qoyulması ilə bağlı bu günlərdə məktubla birinci vice-prezidentə müraciət edib və qısa bir müddət ərzində müraciəti müsbət cavablandırılıb. Qurban Qurbanov və oğlu ATV Xəbər vasitəsilə birinci vice-prezident Mehriban Əliyevaya təşəkkürünü bildirib. Mən Mehriban xanıma, İlham Əliyev cənablarına, Ali Baş komandanımıza can sağlığı arz edirəm. Dünyanın ən gözəl neməti olan birinci can sağlığını arz edirəm. Allah onların da balalarını, bax, mənim balalarım kimi xoşbaxt eləsin ki, biz bir çadırın altına, bir evimizin damımızın altına yığıldıq. Aləmin içində bu saat, valla sevindiyimdən bilmirəm, heç nətər danışım. O qədər sevinirəm ki, ağlıma gəlmirdi. Çox sağ olsun, bugünkü günü bizim kredit məsələmizi kökündən həll elədi və müalicələrim öz üzərinə götürdü. Onun üçün hamıya təşəkkür edirəm, başda Mehriban xanım olmaq şərtindən. Çox sağ olsunlar ki, bizə və diqqət və qayğı göstərlər. Həmişə şəhid əlilər, Qarabağ əllərinin yanındadırlar. Qeyd edək ki, Qurban Qurbanov 1992-ci ildə Qarabağ uğrunda gedən döyüşlərdə ağır yaralanıb. Əminə Rəhimova, Anar Sərbaz, Əhməd Məmmədov, ATV Xəbər.